Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Gecə saatlarında dəhşətli xəbər, ölən və yaralılar var, Yevlaxda ölüm və nəticələnən yol nəqliyyat hadisəsi olub. Oxu 24.com-un məlumatına görə minik avtomobilinin idarə etmədən çıxaraq aşması nəticəsində Bərdə rayon sakini 1991-ci il təvəllüdlü Habil İsmayılov aldığı xəsarətlərdən dünyasını dəyişib. Avtomobildə olan daha bir nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb və xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.